عدنان شریفی، اهل ایران حامد مولا عدنان شریفی، ایمن و ترکزه باش گیرتیمی تیده میدی. برده سلطان شهیدان عدو برنامه، کوفیان شده سرمه یفر اسلامه، vermedi fürsəti Zəhra balası zülləmə. Ağlı Süfyan evinə, Ağlı Süfyan evinə mir-i huda ot vurdu. Ağlı Süfyan evinə mir-i huda ot vurdu. Tüləqal dalbələrin şəxsiyyətini sindirdi. Satmaram eşkimi dinar ərzadan, qul ez Zəhra uyan, qal sərin دلبریم گوهر بی همتایم در منم دینمی الدن نوه تاهایم حاکمه اغل جدید در دینی اغیارت من جت یا دیده بهشن ناکسه بیعت الان زینب چی میدم خارم اشبرم بار دیم uzun qollu yələmdarım var. Hay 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 hay. Qaram gəl hələ, Zeynəb kimi qəmxarım var. Əkbərim var uzun qollu, Ələmdarım var, qolçimim var mənim yaxşı, sifətli həvadarım var, qolçimim var mənim yaxşı, həvadarım var, bir də deyəcəyəm Qasim, Abbas, Hacı Rıza, nə adamlar, hamısını qədəmlərdə mənim bu zəlif canım qurban, bir də deyəcəyəm dal qolçimim var mənim, yaxşı sifət həvadarım var. Təkəbər fəzlə rəşidim, təkəbər fəzlə rəşidim, mənə bir ləşkərdir. Təkəbər fəzlə rəşidim, mənə bir ləşkərdir. Yeriyəm də elə biləm ki, atam heydərdir. Ahzen ahzen, o kadar heybetini Abbas'ın